Federasiya sen düzgün olmayan sıranı müəyyən edin. Siyolit, Ağdağ, Toğuz. Siyolit gülü, Ağdağ yatağı var, Toğuz rayonunda. Bəli, bu doğru fikirdir. Xromitin yatağı Göydərədir, Kəlbəcərdədir. Bu da doğru fikirdir. Polimetalın yatağı Gümüşlüdür, doğru, amma Ordubadda deyil, Şəhrurdadır. Mis, Qaradağ. Misin yatağı Qaradağdır, bəli, amma Daşkəsəndə yox, Gədəbəydədir. Civənin yatağı Şorbulaq, Laçında, xeyir, Kəlbəcərdə olmalıdır. Şorbulaq, Ağyataq, Levçay, Kəlbəcərdə, Narzanlı, Gilgətçay, Laçında. Gips, Arzakənd, Göranbur. Bu, doğru fikirdir. Deməli, yanlış cavabımız 3, 4, 5. Düzgün cavabım Y variantı.